Bugün Lənkəranda səfərbərlik və hərbi xidmətə çağırış üzrə Dövlət Xidmətinin rəisi General Polkovnik Arzu Rəhimov Astara, Lerik, Masallı, Cəlləbad, Yardımlı və Lənkəran rayonlarından olan vətəndaşların müraciətlərini dinləyib. Müraciətlər əsasən həqiqi hərbi xidmətə və işə qəbul, övladının təkrar tibbi müayinəyə göndərilməsi, övladının xidmət yerinin müəyyənləşdirilməsi, müddətli həqiqi hərbi xidmətə cəlb olunma, vətən müharibəsində iştirakə görə medalla təltif olunma, dəfn mərasiminin təşkili və keçirilməsi zamanı hərbi ehtiram göstərilən şəxslərin valideynlərinə müavinətin ödənilməsi, eləcə də digər məsələlərlə bağlı olub. Beyləqandan gəlmişəm, cənab generalın qəbuluna gəlmişəm. Evladımın işi ilə əlaqəli. O, Xocavənd rayonunda hərbi komissarlıqda işləyir. Yoldaşı Bakı şəhər sakinidir, Bakıda evləri var. Beyləqanda kirayəyə qalırlar. Biraz ailə problemləri yaranıb. Ona görə ümid varam ki, Arzu müəllim bizə əliboş qaytarmayacaq. Şəhid Bayramov İqbalın atası öz nəvəmin işi haqqında müraciət elədim. Cənab generala, Arzu müəllimə və məni eşitdi. İnşallah onunla əlaqədar sərəncam çıxacaq.